Cəmi qəzəblənib görünür də. Çörəklə imtahanı, qazla imtahanı çəkmək olmaz insanlar. Yəni insanların durumu o deyil ki, keç köyrükdən durub artıq pul xəştəsinlər. Görünür sıxır ollar bu vaxt və görünür mübariz insanlardır ki, haqqlarını tələb edirlər. Yəni o etrazlar bizdə də olsa əhəllə olar. Çünki un qalxdı, çörək qalxdı, tələbə sigaretdi, siqaret qalxdı. İndi bundan sonra məhəllə benzində gözləri qaltmağını qalxa qalxa gedir də qardaşım. Bir dənə bizi qalxmayan, <laughs> başqa hər şey qalxır. Yaxşı eləyirlər il də. Bizdə də artıb də. Çox çətindir. Allah haqqı bizcə. Dəh, mən 236 məhdud məşğuluqdan planladım. Mən o nətər dolanımın, çox vəziyyətimiz çətindir. Ay indi Allah bilənməsə də, nəyinə Allah xeyir eləyir. Allah özü kömək olsun hamısına. Düz eləyir. Etrazım bir də lazım da burda olsun. Yəni düzgün bir şey deyil məncə. El, elə stabil saxlamaq lazımdır ki, bu olmasın da belə deyək. Çünki bu iqtisadiyyata da zəif təsir göstədir. Siyasətə də hər bir şeyə zəif təsir göstərir. Aksiyaların olması hakimiyyətə də hər şeyə təsir eləyir.